İndiki Ermənistan adlanan ərazidə, ümumiyyətlə Qafqazda biz bilirik ki, Ermənistan adlı bir dövlət, yəni ermənilərə məxsus bir dövlət, ilk erməni dövləti 1918-ci ildə yaradılıb Azərbaycan əraziləri hesabına və İrəvan tarixi Azərbaycan şəhəri olan İrəvan şəhərinin ermənilərə paytaxt olaraq güzəştə gedilməsi nəticəsində yaradılıb. Ümumilikdə 1920-ci ildən 88-ci ilə qədər ötən dövrdə Ermənistan adlanan, indi Ermənistan adlandırılan Qərbi Azərbaycan ərazilərində dəyişdirilən Azərbaycan mənşəli, Türk mənşəli yaşayış məskənlərinin adlarının sayı 520-dən artıqdır. Yəni xeyli bununla bağlı say var. Və xüsusən 88-89-cu illərdə isə yenidən bu proses aparılmış. 91-ci ildə verilmiş iki qərarla, yəni Ermənistanın müstəqilliyini elan etməsindən sonra 91-ci ildə verilmiş iki qərarla 106 yaşı Azərbaycanlı yaşayış məntəqəsinin adları dəyişdirilmişdir. Bu proses sonrakı dövrlərdə də davam etdirilmişdir. Hətta biz Ermənistanın rəsmi dövlət məmurlarının müsahibələrində bu məsələ əksini tapmışdır. Məsələn, mən sizə bir faktı deyim. 2006-cı ildə Ermənistan hökuməti yanında daşınmaz əmlakın kadastrı üzrə Dövlət Komitəsinin o zamanki sədri var idi, Manuk Vardanyan. Manuk Vardanyan müsahibələrindən birində özü bunu etiraf etmişdi. O deyirdi ki, o zaman Ermənistanın milli atlasının hazırlanması məsələsi müzakirə olunurdu. O deyirdi ki, biz 40 min coğrafi ad qeydə almışıq, yəni bura yaşayış məntəqələrinin adları, dağ, çay və s. adları, bu 40 min coğrafi ad qeydə almışıq və bunların 8-10 mininin dəyişdirilərək erməni adları ilə əvəz olunması nəzərdə tutulur. Yəni, faktiki olaraq Ermənistanın rəsmi dövlət məmurlarının özləri də Azərbaycanlılara məxsus yaşayış məntəqələrinin adlarının dəyişdirilməsi məsələsini etiraf edirlər. Təbii ki, biz bu tədqiqatçılar bu tarixi, bu dəyişdirilmələrin tarixinin hansı adların necə dəyişdirilməsini öyrənməklə yanaşı, bugün həm mətbuatımızın üzərində, həm televiziyalarımızın üzərində çox ciddi vəzifələr düşür. Bu nədən ibarətdir? Bəli, bugün tədqiqatçılar tədqiq edirlər, bu xəritələrdə müəyyən formalarda əksini tapa bilər, kitablarda əksini tapa bilər. Lakin, baxın, təmas xəttində, eləcə də Ermənistanla Azərbaycanın rəsmi sərhəddində, yəni mən rəsmi sərhəd deyərkən nəzərdə tuturam Tovuz, Qazax və digər rayonlar ərazisindəki hər hansı bir Ermənistan tərəfdən sərhəddin pozulması, atəş açılması faktları olduqda biz çox zaman şahidi oluruq. Məsələn, deyilir ki, Ermənistanın Nayanberyan rayonundan atəş açıldı və yaxud Bert rayonundan atəş açıldı. Mediamız nədə diqqətli olmalıdır? Bu adların, bəli, rəsmi adları ola bilər ki, verilsin. Rəsmi adlarla, yəni bugün ermənilərin dəyişdirdiyi ermənicə rəsmi adlarla yanaşı tarixi adları, azərbaycanlı adları verilməlidir ki, yetişməkdə olan gənc nəsil, televiziyalarımızı izləyən, mətbuatımızı oxuyan insanlar bu adları unutmasınlar. Məsələn, indi Yerevan adlandırılan şəhərin tarixi adının İrəvan olduğu hamımıza bəllidir. Amma mən digər rayonları demək istəyirəm. Məlum ki, Ermənistan coğrafi cəhətdən, inzibat cəhətdən mərzləri ayrılır. Məsələn, Ermənistanın Kotayk mərzinin tarixi adı Ellərdir. Azərbaycan mənşəli Ellərdir. Və yaxud Lorinin adı Dağ Borçalısıdır. Sünikin adı Zəngəzurdur. Tavuşun adı Tovuzqaladır. Tavuş rayonunu biz tez-tez eşidirik bu atəşkəsin pozulması və yaxud da rəsmi sərhədlərdən, Ermənistanla Azərbaycan arasında mövcud olan sərhədlərdən Tovuz rayonu istiqamətində, Qazax rayonu istiqamətində atəşin açılması zamanı. Və yaxud mən başqasını deyim, Ararat rayonunun tarixi adı Velidir, ondan əvvəlki tarixi adları var və yaxud Gəqarbunikin adı Başkənddir. Cənab Prezidentin də vurguladığı kimi Sisyanın adı Qara Kilsədir və yaxud Vanadzor rayonu var, bunun adı isə Böyük Qara Kilsədir. Yəni, bu sayda, çoxlu sayda biz adlar sadalaya bilərik. Məsələn, Uluxanlının adını ermənilər dəyişdiriblər, Masis adlandırıblar. Çox təəssüf ki, Sovet dövründə yaşamış bizim bəzi insanlarımız da bugün bu ərazini ifadə edərkən Masis adından istifadə edir, amma buranın tarixi adı Uluxanlıdır. Və yaxud Qəmərlinin adını dəyişdiriblər, bugün Artaşat adlandırıblar. Tarixi hələ bu toponim olaraq xanlıq dövründən məşhur olan digər məntəqələr, məsələn, Karvansaray şəhərini bugün İcevan şəhəri adlandırırlar ermənilər. Və bizim insanlarımız, mətbuatımız, mediamız bu məsələlərdə də diqqətli olmalıdır.
Xüsusən bu adların deyək ki, rəsmi adları bəlkə də qeyd oluna bilər, amma bununla paralel mütləq şəkildə tarixi adlar qeyd olunmalıdır və yaxud sırf Azərbaycan adları ilə ifadə olunmalıdır ki, bugün həm gənc nəslimiz bunları unutmasın, bunları bilsin, bunları öyrənsin və həm də deyək ki, Azərbaycan televiziyalarını, Azərbaycan mediasını bugün xarici ölkələrdən də izləyən insanlar var. Deyək ki, Qafqaz TV-ni internet vasitəsilə biz bilirik ki, Dağıstanda, Gürcüstanda, müxtəlif ölkələrdə izləyənlər var. Hətta deyək ki, təcavüzkar Ermənistanda belə bu televiziyanı izləyən izləyicilər ola bilər və bu tarixi adları biz həm də təbliğ etməliyik, tanıtmalıyıq. Məsələn, ermənilər Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Dağlıq Qarabağ üçün bir saxta bir ad kəşf edirlər və yaxud da deyək ki, onun hətta bu kəşf etdikləri adın belə hardansa tapıb çıxardıqları bu Artsax adının özü belə Ərsaqdır. Yəni, türklərə mənsub olan, saq türklərinə məxsus olan bir addır. Yəni, amma təbii ki, bu ərazinin, o bölgənin tarixi adı, daha çox işlənmiş adı Qarabağdır. Amma bunlar bu saxta adı hər yerdə təbliğ etməyə çalışırlar.